Deməli bir gün Hacı Nuran qızla tanış olur. Qız qayıdır buna deyir ki, "Mənə 50 manatlıq kontur yüklə də." Hacı Nuran da genəlir, buna 100 manatlıq yükləyir kontur. Qız görür ki, bu Hacı Nuranı tutub da, başa düşdün? Hə. Qayıdır ki, görüşək. Amma görüşə gələndə mənə bir dənə qızıl üzüyü alarsan. Hacı Nuran da mişka alır gətirir. Qız qayıdır ki, "Hə, başa düşmədim. Mən sənə demişəm mənə qızıl üzüyü al. Bu nədir mənə mişka alırsan?" Bir dənə şapalaq Hacı Nurana. Hacı Nuran da gözmür qayıdır buna bir dənə şapalaq. Bunların arasında şapalaq şaq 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 da düşür da, başa düşdün? Çıxır gedir Taylanda. Qız da əlində mışka tınxor gəzəndə baş aşağıda. Gəzəndə bunu maşın vurur. Nasmert yerində ölür də qız. Əlində də mışka. Mışka bu yerə düşən kimi səs eləyir qayıdır ki, benim Hacı Nuran benimlə evlənir misin? Əgər evlənirsənsə o zamokat içində qızıl üzüyü var, onu tak parmağa. Başa düşdün? Qız da ölüb axı gecikib. Gör deyirəm, bu Hacı Nuranın sevgisi var ayda ildə bir dəfə. O da faciə ilə qurtarır. Buna rast gülməli də. Əşəmsən, poysan. Gülməlidir də. Qız burada ölüb. Hacı Nuran Taylandda istirahət eləyir. Instagrama qızlarla şəkil qoyur. Hələ.